Bir nece müddet önce ana olan müğənni Agün Rəhimovadan xəbər var. İqaz xəbər verir ki, ifaçı Instagram hesabında maraqlı video paylaşıb. Proqramla özünü tanınmaz hala salan müğənninin görüntüləri gülüşə səbəb olub. Qeyd edək ki, sənətçinin oğlu dünyaya gəlib. İfaçı övladına Cəmal adını verib. Onu da bildirək ki, Aygün ötən il sevgilisiyle fotolarını Instagram'da paylaşmıştı. Onun aile kurması barədə ise heç bir məlumat yayılmayıb. Həmin fotonu təqdim edirik.